Va alaykum salam və rahmetullah və, və bərəkətu. Başın saçını keçəl qıqtırmğın e, xəbarizlərin sifəti olması barəsində Rasulullahın bir hədisi vardır. Və sual verilir ki, indi biz bəs biz başımızı keçəl qıqtırmaqda e, qıqtırmaq üçün nə etməliyik? Bu qadağandır mı? deyə sual verilmişdir. Sualın cavabına gəldikdə Elhamdülillah vahdehu wassalatu wassalamu ala man la nabiya ba'de amma ba'd. Deyimü sulmanlar. Gelin bu saç qıxdırmaq məsələsinə biraz ətrafdan e, gələk. Çünki saçın haqqında bir neçə hökm vardır. Saçın elə durumu vardır ki, onu qıxdırmaq fərzdir. Elə durumu vardır ki, onu qıxdırmaq o şəkildə qadağandır bəli hətta şirk olan növü var saçı qıqtırmağın şirkə qədər aparan növü vardır saçın qıqtırılmasını dinimizə görə 4 yer vardır ki orada saç qırxılar və qırxılması dinləndir birincisi həccdə saçın başın keçəl qıqtırılması dindəndir dini əmirdir ikinci omradadır omrada saç keçəl qıqtırılır Keçal qıxdırılmıya da bilə bilər, amma ki keçal qıxdırılması ən gözəl olan yerlərdir. İkincisi omradır. Üçüncüsü uşaq doğularkən 7-ci günündə saçının keçal qıxdırılmasıdır. Necə ki Ali ibn Abu Talib rivayet edir ki, e, Hasan dünyaya gələndə Allahın rasulu Fatiməyə dedi ki, qızım Fatimə, get uşağın saçını 40 onun saçının çəkisi qədər gümüş sadaka et. Hadisi Şeyh Albani Hasan demişdir. At-Tirmizi hadisi rivayet etmişdir. 4-cü yer dinə görə saç qırılmalıdır. Bu kişilərə aiddir. Ümumiyyətlə bayaqdan saydıqlarım kişilərə aiddir. 4-cü yer ki, yəni sonuncu dinə görə saç qırılmalıdır kafir islama gələndə. İmam Abu Davudun rivayet etdiyi hadisdə buyurulur ki Ee, bir nefere dine ciddiçte, bir kafir dine gelende Allah'ın Resulü buyurdu. Alqi anka şa'rul küfr vaqtanin. Ondaki küfür saçını kırxın tamamıyla ve onu hitan edin. Hitan yani sünnet edin. Bu dört yerde el-mehli ittifak edibiler ki, bu dört yerde baş keçel kıhtırılar. Bir də ə, saçın qıqdırılmasının şirk olan növü vardır. Yəni bu 4 növü bildik. Burada keçəl edərlər. Bu dindəndir. Və bəzi yerlər vardır ki, orada ə, saç qıqdırılır Allahdan qeyrisinə. Məsələn, şamanlarda var o. Və ya xəttə ki, ə, uzaq şərqdə, Koreyada, Yaponlarda ə, dini etiqad edən insanlar ə dağlara çəkilir və saçlarını keçəl qıxdırırlar. Bunları çox görünür onlarda. Və sufi cemaətində də belə şey vardır, sufi cemaətində. Şeyxlərinə görə başlarını qıxdırırlar və qıxdırarkən deyir: "Mən filan şeyximə görə başımı qıxdırıram." Başımı qıxdırıram, yəni ki, mən onun köləsiyəm deməkdir. Bu cür saç qıxdıranlar şirk etmişdirlər böyük günaha düşmüşdürlər. Hətta ibadətləri batil olur. Çünki böyük şirkdir bu. Vəsaitsin qıxdırılmasının, eee, qadağan olan yerləri də vardır. E, qadağan olan yerləri nədir? Müsibətdə saçı qıxdırmaq. Belə bir adət vardır. Müsibət baş verdikdə insanlar saçlarını qıxdırardılar. Allahın Resulü sallallahu alayhi və sallam bunu ciddi şəkildə qadağan etmişdir. Və bir də kafirlərə oxşamaq kimi onların dəbi olaraq saçı keçəl qıxdırmaq, yəni dəb olaraq onlara oxşamaq üçün bu da qadağandır. Saçın qıxdırılmasının mubah olan yeri vardır. Yəni icazəlidir. Bu durumda saç qıxdırıla bilər. Onlardan biri ehtiyac olduqda, xəstəlik olduqda, insanın sıxdığıqda bax bu mümkündür. Yəni saç məsələn ona ehtiyacı vardır saçını qıxdırmasına, müalicə edir. Və yaxud da ki baş ağrıları var. Və yaxud da ki saçı ona problem yaradır. Gördüyü işində nə dədirsə saç ona problem yaradır. Yəni sırf başqa məqsədi yoxdur. Bu məqsədi ilə saçını qıxdırırsa bunun zərəri yoxdur. Bunun zərəri yoxdur. Bunun xaricində bunun xaricində kim dindən bilərək saçını qıxdırırsa, ki bunu dindən bilərək saçını qıxdırırsa və başını daim keçəl saxlayırsa, bu bayaq qayədir, bayaq ki şirk növünə. Şirk olan növünə qayədir. Bu xəvarizlərin sifətindən deyil. Xəvarizlər e, saçlarını keçəl qıxdırıb onlar deyillər. Biz dünyanı tərk etmişik. Biz dünyadan heç bir zövq almırıq və başlarını tam qıxdırırlar. Və bu da Rasulullah sallallahu alayhi və sallamın İmam Buxarının e, 77-ci hədisində e, buyurduğu simadır. Rasulullah buyurmuşdur: Simahum at-tahliq. Onların siması başlarını kəçəl etməkdir. Sahabələsə, soçuullar, ya Resulullah, xavarizlərin sifətini bizə de. Deyir, onlar daim başlarını keçəl edərlər. Yəni e, deməli bu da görsənir ki, onların e, sifətlərindəndir. Başı e, səbəb olmadan keçəl qıxdırmaq onların xarakterindəndir. Xavarizlərə bənzəməkdir. E, ona görə də, yəni kimisinin ehtiyacı vardıysa, lazımdırdırsa, saçını qıxdırmaq qıxdıra bilər. Elməhli bunda da ittifaq ediblər. İttifaq ediblər ki, səbəb olsa, ehtiyac olsa insan qıxdıra bilər. Ehtiyac yoxdursa qıxdırmasa daha gözəldir, saçlı olması daha gözəldir. Və saçı da qıxdırarkən yarı-yarı da qıxdırmaq olmaz. Yəni bəzən vardır başın tapta tərəfində, yuxarısında saç qalır, qulaqların üstünü tam keçəl götürürlər. Resulullah sallallahu alayhi ve sellem İmam Abu Davudun rivayet ettiği hadisde bunu da qadağan etmişdir. Buyurmuşdur: "Uhlquhu kulluhu ov etlukuhu kulluhu." Ya tam qıqtırın ya da tərk edin. Qoyun saç uzun uzunlaşsın. Yəni qıqtırırsan tam keçal qıqtır və ya otdəki saçını burax uzunlaşsın. E, yarı yarı qıqtırmaq olmaz. Bu şəkildə dəyərli müsəlmanlar, deməli xəvarizlərin sifəti olan, səbəbsiz, ehtiyac olmadan dini nöqteyi-nəzərdən düşünüb saçını kəsəl eləməkdir. O o xəvarizlərin sifətidir. Dini nöqteyi-nəzərdən məsələn fikirləşir ki, mən niyə saç saxlamalıyam? Müsəlman rahat olmalıdır başını. Məzəkirəm və ya o da ki, mən yaxşı görünməməliyəm, saçımı qıqtırır. Bu cürə edirsə bu qadağandır. Bu xəvarizlərin sifətidir. Yalnız dört yer içi Geydettik o dinlendir O yerde gıhtırmak lazımdır Vel ilmu inda Allahi Teala ve ahir davana Enil hamdu lillahi Rabbil alemin Vessalamu aleykum Ve rahmetullahi ve berekatuh